Bugünə elan olunan aksiya artıq başlayıb. Bizə düzünü desinlər, ekspert ver. 24 Nisan olaraq ölkə parlamentindəyik. Bu yalnız etirazçıların bir hissəsidir. News TV'de haber vaxtıdır. Studiyada telejurnalist Azər Məmmədovdur. Vaxtınız xeyir əziz tamaşaçılarımız, ölkə gündəmində baş verən ən maraqlı, ən önəmli xəbərlərlə sizlərin xidmətindəyik. Bugün hökumətin iclasından sonra baş nazir Georgi Qaxariya vətəndaşları sevindirəcək bir neçə yeni qərarların verildiyini açıqladı. Belə ki, hökumətin qərarına əsasən Gürcüstanda tədris ili başlayana qədər 17 yaşına qədər ailədə olan bütün uşaqların hər biri bir dəfəlik 200 lari yardım alacaq. Baş nazir bu qərarı yeni dərs ilinin başlaması ilə əlaqədar olduğunu bildirib. İqtisadi böhran ərəfəsində 17 yaşadək olan uşaqlara 200 lirlik yardım ayrılacaq. Bu yeni təhsil ilinin başlanmasına dək ən önəmli sosial yardım olacaq. Gürcüstan vətəndaşı olan və 17 yaşadək uşaqlar dövlət tərəfindən bir dəfəli 200 lirlik yardım alacaqlar, deyə başnazir bildirib. Bununla yanaşı sosial müdafiəsiz və 150 min sosial reyting balına sahib olan bütün tələbələrin 2020-2021-ci il üçün birinci semestr təhsil haqlarının dövlət tərəfindən ödəniləcəyi də bildirilib. Başnazirin sözlərinə görə, sosial cəhətdən az təminatlı olan tələbələr arasında təhsil xərclərinə görə tələbə statusunu donduranların təhsil haqları da bir illik müddətdə dövlət tərəfindən qarşılanacaq. Başnazir bildirib ki, bu tipli güzəştlərdən ümumilikdə ölkəmizdə 33 minə dək tələbə istifadə edəcək. Nazirin daha bir açıqlaması isə qış aylarında 4 ay, yəni noyabr, dekabr, yanvar və fevral aylarında əhalinin kommunal xərclərinin ödənilməsi proqramının davam edəcəyi oldu. Nazir deyib ki, bu qərar vətəndaşlara pandemiya zamanı dəyən zərərlə bağlıdır. Pandemiya dövründə vətəndaşlarımızın ailələrində gəlirlərinin aşağı düşməsi və ailə üzvlərinin işlərini itirməsinə görə hökumət 4 qış ayı boyunca kommunal ödənişlərinin hökumət tərəfindən ödənilməsi qərarını qəbul etdi. Bu aylar noyabr, dekabr, yanvar və fevral aylarıdır. Qaydalar eynidir. 200 kilovat işıq və 200 kubmetr qaz istifadəsi zamanı dövlət vətəndaşların borclarını qarşılayacaq, deyə nazir bildirib. Hökumətin bu qərarını isə müxalifət partiyaları tərəfindən bir mənalı qarşılanmadı. Vahid Gürcüstan partiyasının lideri Nino Burcanazi deyib ki, vətəndaşlar üçün nəzərdə tutulmuş istənilən yardımı müsbət qiymətləndiririk. Lakin əhalini hakim partiyanın vədlərinə inanmamağa çağırırıq. Müxalifət lideri hökuməti bu cür yardımları seçki qabağı verməkdə ittiham edərək vətəndaşları aldatmaqdan günahlandırıb. Vətəndaşlarımıza yardım üçün hökumətin attığı addımları alqışlayıram. Xüsusən də bu yardımların gənclərə, pensionerlərə və az təminatlı ailələrə yönəldilməsi yaxşı haldır. İstəyirəm baş nazirə xatırladam ki, bu ölkədə 150 min az uşaq var. Ölkəni idarə edən şəxsin, yəni Bidzin Ayvanişvilinin isə 7 milyard sərvəti var. Heç kim uşaqlara ayrılan yardımı pisləmir. Ancaq bizdən də təşəkkür gözləməyin. Bu ölkədə 150 min az uşaq var və hakimiyyət onlara kömək etməyi sadəcə seçki öncəsi xatırlayır. Həmçinin ictimaiyyətə müraciət etmək istəyirəm ki, xatırlayın, 2012, 2016 və 2018-ci il seçkilərində Gürcü Arzusu tərəfindən verilmiş sözlərin hansı həyata keçirildi? Sizi seçki öncəsi yada salırlar, seçkidən sonra isə yadlarından çıxardırlar. İstəyirəm ki, əhaliyə müraciət edən və deyəm ki, verilən sözlərə inanmayın, deyə Burcanazi bildirib. Avropalı Gürcüstan partiyasının liderlərindən biri Giga Uqlava isə Gürcü arzusunun Gürcüstan vətəndaşlarını təxminən 2 dəfə kasıblaşdırdığını deyib. O bildirib ki, bugün vətəndaşlara yardım etməklə güya insanlara mərhəmət göstərirlər, lakin onların iki yüzlü və yalançı olduqlarını dilə gətirib. Həmçinin vətəndaşlara səslənərək hökumətdən mümkün olan hər cür yardımdan istifadə etməyə çağırıb və buna səbəb olaraq qeyd edib ki, bunların hamısı xalqa aiddir. Georgi Qaxariyevə və ya Bidzina İvanişviliyə aid deyil, deyə o bildirib.
Bugün hökumətin vətəndaşlara ayırdığı yardım paketleri ilə bağlı əməkdaşlarımız rayonumuzda vətəndaşlardan sorğu keçiriblər. Onlar isə hökumətin proqramını bu cür qarşılayıblar. Nə bilim, valla belə deyə bilərəm ki, laf yaxşı oldu, pulsuz oldu, qaz, çıx, hər şey, su da pulsuz oldu. Əgər deyirsinizsə də belə pulsuz olacaq cənə, noyabr, dekabr, elə olsa da laf yaxşı olar, valla nə deyə bilərəm. Valla onu deyə bilmərəm, elə qanınam ki, bəlkə də seçki barəsində belə ola bilər, elə bir şey də ola bilər. Hələ bilmək olmaz onu deməkdir. Onun maya heç bir fərqi yoxdur. Ona görə bizim ışığımız, qazımız ayda 150-200-lər yazır. Biz maya heç bir fərqi yoxdur. 30-lər, yəni mən ödəmirəm onu. Maya xeyr eləmir o. Kamlan usulqu düzdür. Kamlanı biz ödədilər onlar. Ödəməyin önündə bir şərt demərəm ki, ödəmədi, amma ödədilər. Həmin pulları ödədilər. Amma banklarda bu şey məsələləri... Hökumət əvvəlcə qərar verdi ki, biz onları ödəyəcəyik uzadmaqla şərti ilə. Amma sonra banklar həmin pulları dedi ödəməlisiniz. Noyabr, dekabr, yanvar aylarında əgər şıx pulu, qaz pulu verilməməsi haqqında fikirləşirsiniz, çox yaxşı girdi. Onsuz da cəmaatın pulu yoxdur, koronavirusdur, aylıq yoxdur, donluq yox, pazarlar bağlı oldu, xalq geri düşdülər. Əkinimiz satılmadı, pazarlar da olmadı, hər şey də bahalandı, cəmaat yaşaya bilmir. Əgər qaz çıx pulu da verməsək, daha yaxşı olar. Yəni, hökumət bunu seçkiyə görə eləyə bilərdim? Nə bilim, valla, onu deyə bilmərəm. O öz işləridir. Onu özləri bilir, nə fikirləşiblər, onu da deyə bilmərəm. Əgər elə bir fikirləşiblərsa da, yenə canlar sağ olsun. Cəmaata köməkdir. Qeyd edək ki, hökumətin ayırdığı bugünkü proqramlarla bağlı Vahid Milli Hərəkat Partiyasının və Lilo Gürcüstan Partiyasının Marniyolu üzrə qərargah rəhbərləri də öz münasibətlərini bildiriblər. Onlar bu proqramları bir mənalı qarşılamayıblar. Bu prosedur artıq olmuşdu yəni mart, aprel, may aylarında və o dönəmdə ictimaiyyət, qeyri-hökumət təşkilatları, müxalif partiyalar həm birimiz müraciət edirdi hakimiyyətə ki, bu davamlı olsun. Əgər belə, yəni, bilirik ki, beynəlxalq təşkilatlardan və ya fondlardan, xarici ölkələrdən Gürcüstana kifayət qədər yardımlar alınmışdı Gürcüstan və bu yardımlar ona imkan verirdi ki, sosial cəhətdən zəif olan ailələrə və yaxud da bu kommunal ödənişlərlə bağlı əhaliyə hakimiyyət dəstək olsun. Ancaq bu müraciətləri, bu tələbləri hakimiyyət nəzərə almalı və o zaman biz müxalif partiyalar və ictimaiyyət nümayəndələri belə bir fikir səsləndirdik və dedik ki, yəni hakimiyyət bunu saxlayır seçki qabağı kampaniyasında istifadə etmək üçün və gördüyünüz kimi eyni ilə indi seçki qabağı kampaniyadır və vədlər verir ki, biz noyabr, dekabr, yanvar, fevral aylarında kommunalı pulsuz edəcək. Bu, artıq seçkilərin alınmasına başlayıqlar. Bildiyiniz kimi, dünən sıraha gün video görüntülər yayıldı. Necə ki, Kobleti-də meyvə tərəvəzlərlə, xiyarla, pomidorla seçkiləri necə almağa çalışırlar. Həm meyvə tərəvəzlərlə, ikinci tərəfdən də bizim tələbimiz, müxalif partiyaların tələbi olan ki, əhaliyə yardımlar olunsun, o gələn maddi yardımlar əhaliyə, əhalinin sosial rifahını yaxşılaşdırmaq üçün istifadə olunsun. Buna əməl edilmədi. Ancaq indi görürük ki, həmin pulunlar seçki qabağı istifadə olunur ki, o insanların pozitiv mövqələrini özlərinə tərəf çəksinlər, onların dəstəyini qazana bilsinlər. Hamıya daha aydındır ki, Gürcü Arzu hakimiyyəti, bugünkü hakimiyyət artıq bütün Gürcüstan vətəndaşlarının gözündə bugün çox nüfuzdan düşür. Və artıq Gürcü Arzu hakimiyyəti bu partiya çalışır ki, hər hansı yollarla bugün vətəndaşların, bugün Gürcüstan vətəndaşlarının seçiciləri fikirlərini dəyişdirə bilsin, onların səslərini ala bilsin. Bu birbaşa olaraq bugünkü qərar, Gürcüstan hakimiyyətinin qərarı onun nümunəsidir ki, artıq
başqa-başqa yollardan istifadə etdikləri tədbirdə eyni zamanda bu vasitə ilə də Gürcüstan vətəndaşlarının, Gürcüstandakı olan seçicilərin səsini almağa qərar veriblər və bununla istəyirlər ki, seçkilərin nəticələrini dəyişməyə çalışırlar. Bu sübutdur ki, neçə aylardır pandemiya dövründə müəyyən qədər yarı-yarımçıq formada Gürcüstan vətəndaşlarına kömək etməyə çalışdılar. Bundakı vətəndaşların və müxalif partiyaların xahişindən. Amma məhz niyə noyabr, dekabr və seçki qabağı seçki dövründə, hansı ki böyük ehtimalla Gürcüstandakı ikinci tur seçkiləri gözlənilir, o dövrdə eləməyi və niyə məhz bugün bunu reklam etməkləri ki, filan aylardan artıq qaz və başqa kommunal xərclərin pulunu biz dövlət tərəfindən ödəyəcəyik. Bu birbaşa olaraq seçkilərə o deməkdir ki, biz sizin səslərinizi almaq istəyirik, müəyyən seçki təbəqəsini özlərinə çevirmək istəyirlər. Bu birbaşa olaraq yor verilməzdir. Bu arada İqtisadiyyat və Davamlı İnkişaf Naziri Natiya Turnava müxalifətin narahatçılıqlarına aydınlıq gətirib. O deyib ki, hökumətin pandemiya dövründə vətəndaşlara etdiyi dəstək proqramı kimisə narahat etməməlidir və hər bir hökumət nümayəndəsinin vəzifəsidir ki, hazırki vəziyyətdə öz vətəndaşının qayğısına qalsın. Nazir həmçinin seçkilərin demokratik və şəffaf keçirilməsi məsələsinə də toxunub. O qeyd edib ki, ölkəmizdə oktyabrda baş tutacaq seçkilərin demokratik yolla keçiriləcəyinə tam zəmanət verdik. Nazir beynəlxalq aləmdə Gürcüstanın bir sıra sahələrdə, xüsusən də korrupsiya sahəsində xüsusi, yaxşı mənada xüsusi yer tutduğunu da qeyd edib. Daxili İşlər Nazirliyinin Xidmət Agentliyi xaricdən ölkəyə daxil olan avtomobillərin gömrük rəsmiləşdirilməsi üçün nəzərdə tutulmuş son tarixi açıqlayıb. Agentlik koronavirus səbəbilə xaricdən ölkəyə gətirilən avtomobillərin gömrük rəsmiləşdirilməsini 31 avqust tarixinə dək həyata keçirilməli olduğunu bildirib. Xidmət Agentliyi ölkəyə 2020-ci ilin may ayına dək gətirilmiş avtonəqliyyat vasitələrinin cərimələrə məruz qalmaması üçün gömrüklə əlaqədar məsələlər 31 avqust tarixinə dək həll edilmələri üçün vətəndaşlara müraciət edib. İqtisadiyyat və Davamlı İnkişaf Naziri Natiya Turnava Livanın paytaxtı Beyrut şəhərində baş vermiş partlayış barəsində danışıb. Nazir sözü gedən partlayışın Gürcüstanla dolayı yollardan əlaqələndirilməsini tamamilə əsassız adlandırıb. Onun sözlərinə görə baş verən bir partlayış 7 il öncə Gürcüstanda yüklənmiş bir gəmi ilə əlaqələndirmək yersiz iddiadır. Amonium selitrası illərdir ki, Gürcüstanda da istehsal edilən azot tərkibi gübrəsidir. Bu, bizim önəmli eksport məhsullarımızdan biridir, hansı ki, kənd təsərrüfatında istifadə edilir. Ancaq əlbəttə ki, onun istifadə qaydası qorunmasa ağır nəticələr verə bilər. Söhbət ondan gedir ki, 2013-cü ildə bu gəminin yüklənməsi bizim limanlardan birində baş tutub. Bu, 7 il əvvəl baş verib və bu müddət ərzində gəmini kim əldə edib, məhsul hansı qaydada bu məsələyə görə eksportu həyata keçirən ölkə heç bir zaman məsuliyyət daşıya bilməz. Bu faktı 7 il bundan əvvəl bizim limanımızda yüklənmiş gəmi ilə əlaqələndirmək çox yersiz bir iddiadır. Xatırladaq ki, 2 gün öncə Beyrutda partlayışa səbəb olan gəmi və gəmidəki kübrənin bir neçə il bundan öncə Gürcüstanın Batumi limanından getdiyi bildirilirdi. Və salam əziz tamaşaçılarımız, bugün olan xəbərlərimiz də burada yekunlaşır. Biz qeyd edək ki, xəbərlər proqramımız 2 həftəlik tətilə çıxır. 2 həftədən sonra biz yenidən sizlərin görüşünə gələcəyik. 2 həftəlik aralığımız isə studiyamızda texniki cəhətlərin, texniki problemlərin həlli üçün nəzərdə tutulub. Özünüzə yaxşı baxın, yenidən görüşmək ümidi ilə.